Ümumiyyətlə, axar-daxili papillomanın klinik əlamətlərindən biri və əsası süd vəzdən qanlı ifrazatın gəlməsidir. Və təbii ki, bu xəstəni və həkimi təşvişə salır, çünki süd vəzi xərçənginin də əlamətlərindən biri məhz süd vəzdən qanlı ifrazatın gəlməyidir. Və heç bir xəstə gəlib deyə bilməz ki, həkim, məndə axar-daxili papilloma var. Salam. Hörmətli xanımlar, bugün sizinlə axar-daxili papillomalar barəsində danışacağıq. Bilirsiniz ki, mən ixtisasca mamoloqam və süd vəzi xəstəlikləri ilə məşğulam. Və demək olar ki, gündə 1-2 nəfər mütləq axar-daxili papilloma olan xəstələrlə qarşılaşıram. Axar-daxili papilloma nədir? Süd vəzinin axarların daxilində axarın epitel toxumasından əmələ gələn məməciyə bənzər olan bir törəmədir. İndi mən bunu sözlə belə ifadə eləsəm də, gözlə bu əlamət, yəni adi gözdən görsənmir. Yəni xəstə, heç bir xəstə gəlib deyə bilməz ki, həkim, məndə axar-daxili papilloma var. Yəni bu diaqnozu yalnız həkim bəlli bir müayinələrdən sonra qoya bilər. Axar-daxili papillomanın elmi ədəbiyyatdakı başqa adı sist adına papillomadır. Nəyə görə bu xəstəlik bizi narahat eləyir? Ümumiyyətlə, axar-daxili papillomanın klinik əlamətlərindən biri və əsası süd vəzdən qanlı ifrazatın gəlməsidir. Bəzən süd vəzdən qanlı yox, şəffaf ifrazat da gələ bilər, bəzi hallarda isə ifrazatın rəngi yaşlı rəngdə ola bilər. Və təbii ki, bu xəstəni və həkimi təşvişə salır, çünki süd vəzi xərçənginin də əlamətlərindən biri məhz süd vəzdən qanlı ifrazatın gəlməyidir. O zaman, deməli, əgər süd vəzidən sakit halda, yəni heç bir müdaxilə olunmadan qan gəlirsə və yaxud da ki, həkimin müayinəsi zamanı süd vəzidən qanlı ifrazatın gəlməyi müşahidə olunubdursa, xəstə mütləq geniş müayinələrdən keçməlidir. Axar-daxili papillomanın yaranmasının əsas səbəbləri məhz ginekoloji amillərdir. Yəni ki, uşaqlığın mioması, yumurtalıqlardakı problemlər, iltihabi xəstəlikləri, tez-tez abort olunması, uşağı əmizdirməmək, stres keçirtmək, xarici mühit amillərinin neqativ təsirləri, siqaret çəkmək, alkoqoldan istifadə eləmək və bir sıra bu kimi hallar axar-daxili papillomanın əmələ gəlməsinə səbəbiyyət verir. Burada bir məsələni qeyd eləmək istəyirəm. Mən süd vəzi xərçənginindən danışım. Yəni, süd vəzi xərçənginin biz əgər histoloji formalarına fikir versək, məhz 69,8% hallarda süd vəzisi axarın daxilindən inkişaf edir və axar-daxili variantda olur. Əgər nəzərə alsaq ki, axar-daxili papillomada məhz axarın içərisindəki hər hansı bir prosesdən qaynaqlanır, o zaman axar-daxili papillomanın süd vəzinin axar-daxili xərçənginə keçmək ehtimalının faizinin yüksək olduğu nəzərə alınmalıdır. Ona görə də əgər xəstədə axar-daxili papilloma varsa, bu xəstə mütləq və vaxt ləngitmədən müalicəyə başlamalıdır. Bu xəstəliyi necə diaqnoz qoymaq olar? Bayaq qeyd elədiyim kimi, süd vəzinin başqa, yəni onkoloji proseslərindən fərqli olaraq və hətta ki, süd vəzinin fibroadenomasından, kistasından fərqli olaraq axar-daxili papilloma adi müayinələrlə, yəni xəstənin özünün müayinə eləməsi zamanı aşkara çıxmır. Bu, məhz süd vəzinin axarının içərisindən hər hansı bir, yəni qanlı ifrazatın gəldiyi zaman müəyyən oluna bilir. Bu zaman xəstə ola bilər ki, ultrasəs və mamografiya müayinələrindən keçsin, amma heç bir cavab alınmasın. Axar-daxili papillomanın daha dəqiq diaqnozunu qoymaq üçün instrumental müayinə metodlarından, doktoqrafiyadan və yaxud da ki, süd vəzinin MRT-sindən istifadə eləmək lazımdır. Amma təbii ki, bütün onkoloji xəstəliklərin yekun diaqnozu histoloji müayinə vasitəsilə qoyulduğu kimi, axar-daxili papillomanın da yekun diaqnozu məhz histoloji müayinə vasitəsilə qoyulur. Burada bir məsələni qeyd edeyim. Biz histoloji müayinə deyəndə süd vəzinin axarın içərisindən gələn mayenin histoloji müayinəsi nəzərdə tuturuq. Amma ola bilər ki, bu müayinədə də tam olaraq axar-daxili papilloma cavabı əldə olunmasın. Çünki maye həmin o axardan və o törəmədən gələn mayenin yəni müayinəsidir. Yəni törəmənin özünü isə ancaq yəni sektoral reseksiya vasitəsilə, yəni cərrahiyyə müalicəsi zamanı həmin törəmə çıxır. Xəstə əməliyyat stolunda olan zaman kütlə götürülür və təcili frozen, yəni təcili patohistoloji müayinəyə göndərilir və ancaq bu halda yekun olaraq axar-daxili papilloma diaqnozu təsdiq olunur. Axar-daxili papillomanın müalicəsini mən dedim artıq, bu cərrahiyyə yollandır. Yəni əgər bu diaqnoz xəstəyə qoyulubdursa
və tam təsdiqini tapıbdırsa, mütləq bir cərrahi əməliyyatı tələb oluna bilər. Və bu halda təbii ki, xəstənin orqanı tam götürülmür, yalnız sektoral rezeksiya olunur, həmin sahə çıxarılır, patostoloji müayinəyə göndərilir və cavab axardaxili papiloma olduğu halda, yəni xoş xəstəlidirsə, təbii ki, orqan qorunur və süd vəzisi öz estetik görünüşünü bərpa eləməklə tikilir. Bu qədər dəyərli izləyicilərimiz. Xəstələnməyin. Hamınıza can sağlığı arzulayıram. Diqqətinizə görə təşəkkür edirəm.